Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin təşkilatçılığı, Azərbaycan Qızılay Xaçı cəmiyyətinin, beynəlxalq Qızıl Xaç Komitəsinin dəstəyi ilə keçirilən mina təhlükəsizliyinə dair maarifləndirmə təlimlərinə yekun vurulub. Son təlim iyunun 3-ündə Füzuli rayonunda keçirilib. Yüksək ixtisaslı mütəxəssis və təlim iştirakçılarına risklər və təhlükəsiz davranış haqqında ətraflı məlumat verib, minalardan və partlanmamış şerbəbiy sursatlardan qorunmaq üçün zəruri olan addımları izah edib. Səfərlər zamanı təhlükə əlamətlərinə və işarələrinə diqqət etmək. Müharibənin partlayıcı qallıqları ilə rastlaşdıqda davranışın təhlükəsizlik üçün əhəmiyyəti vurğulanıb. Ağdam, Tərtər və Füzuli rayonlarında keçirilən təlimlərdə ümumilikdə 60 nəfər iştirak edib. Təlimə əsasən əhali ilə daha çox təmasda olan, təhlükəsizliyə dair məlumatı olan müəllim, şagird və icra nümayəndələri cəlb edilib. Xatırladadakı Dövlət Komitəsinin təşəbbüsü və təşkilatçılığı ilə 2019-cu ilin aprel və sentyabr aylarında Tərtər rayonunun inzibati vahidi olan Şıxax qəsəbəsində, 2020-ci ilin sentyabr ayında isə Ağdam rayonunun Quzanlı qəsəbəsində ilk yardım göstərilməsi üzə təlimlər təşkil edilib.